Ermənistan öz rifahını düşünürsə, diplomatik danışıqlarda fəal olmalıdır. Bu sözləri Reportun Ankara bürosuna açıqlamasında Türkiyənin Milliyətçi Hərəkət Partiyasının sədri müavini, Türkiyə Böyük Millət Məclisinin Ərzurum millet vəkili Kamil Aydın deyib. Laçın və Zəngəzur dəhlizinin təkçi Cənubi Qafqaza və Azərbaycanə deyil, Ermənistanə də töhfə verəcəyini deyən deputat bildirib ki, Ermənistan dövlət və xalq olaraq rifaha qovuşmaq istəyirsə, Gülləni öz ayağına sıxmamalıdır. Regionda sülhün və sabitliyin bərgərar olmasından Cənubi Qafqaza qoyulan investisiyalardan Ermənistan daha çox faydalanacaq. Bu ölkənin öz əleyhinə addımlar atması Erməni diasporasının və imperialist Qərb dövlətlərinin fitvası ilə baş tutur. Deputat bu yaxınlarda Moskvada keçirilməsi planlaşdırılan üçtərəfli sammitdə Ermənistan xarici işlər nazirinin iştirak etməməsinə də mövqeyini bildirib. Diplomatik təşəbbüslər və üçtərəfli danışıqlarla əhatə olunan sülh prosesi bu yaxınlarda Moskvada keçirilməsi nəzərdə tutulan üçtərəfli sammitdə Ermənistan xarici işlər nazirinin iştirak etməməsi ilə dayandırılmağa çalışılıb. Ermənistanın diplomatik danışıqlara getməməsi hələ də tarixdən lazımi dərs almadığının əyani göstəricisidir, Aydın deyib.